Azərbaycan Design Award ölkəmizdə keçirilən ilk və yeganə dizayn müsabiqəsidir. Üçüncü dəfə təşkil olunan tədbirin finalı da maraqlı anlarla yadda qaldı. Müxtəlif dizayn sahələrində çalışan yaradıcı şəxslərin layihələrinin yarışından ibarət müsabiqə öz rəngarəngliyi ilə seçilirdi. Bu müsabiqə ümumiyyətlə məqsəd olaraq Azərbaycan dizaynerlərinin inkişafı, onların motivasiyasının artırılması və belə deyək, talantların üzə çıxarılması məqsədi daşıyır. Və bunun yolunda çox inamlı addımlar atmışıq hər zaman və kifayət qədər talantlı gəncləri biz, gənc və gənc olmayanları biz önə çıxarmağa belə deyək, qadir olmuşuq. Üçüncü Azərbaycan Design Award müsabiqəsi bu dəfə ölkədə dizayn səviyyəsinin yüksəldilməsi və stimullaşdırılması məqsədi ilə həyata keçirildi. Və biz bu tədbiri ümumi olaraq dəstəkləyirik. Dəstəkləməkdə məqsədimiz ümumi olaraq dizayn sənayesinin, yaradıcı sənaye olan dizayn sənayesinin dəstəkləməsidir. Və eyni zamanda bu ilki deməli, tədbir, Design Award mövzu olaraq Şuşa ili çərçivəsində olduğuna görə Şuşa poster dizayn müsabiqəsi də bir kateqori olaraq bura daxil olmuşdur. Üçüncü Azərbaycan Design Award layihəsi bu il iştirakçı sayı həm də auditoriyası baxımından fərqlənirdi. Bu il müsabiqəyə rekord sayda 700 dizayn layihəsi təqdim olunub, onlardan 585-i yarım finala, 60-ı isə final mərhələsinə keçib. Final gecəsində Şuşa ili, sənaye, tədbiq etmə, interyer, eksteryer, reklam, illüstrasiya, qablaşdırma, branding, web, çap dizaynları nominasiyası üzrə qaliblər elan olundu. Yerli və beynəlxalq dizaynerlər üçün tamamilə ödənişsiz təşkil olunan müsabiqədə spikerlərdən maraqlı çıxışlar ilə yadda qaldı. Umar Süleymanlı, Zaur Dadaşov, Mədəniyyət Xəbərləri.